Dəyərli izləyicilər, günləri elə şəhid analarımızdır. Allah köməyiniz olsun. Günləri gəldik, Yaşar qardaşımızın atası dünyasını dəyişib. Allah qəni-qəni rəhmət eləsin, məkan cənnət olsun Yaşar qardaş. Allah səbrini versin. Allah köməyiniz olsun. Şəhidlərimizə də Allah rəhmət eləsin. Amin, amin. Allah canını sağ eləsin. Sahib gəlmiş olur. Təşəkkür edirəm. Allah köməyiniz olsun. İzləyicilərə də mən xətrimi, bizim həzrimizi istəyib başsağlığı verənlərin hər birinə təşəkkür edirəm. Allah bütün ölənlərə rəhmət eləsin. Gələn ayaqlarınız var olsun. Xeyir aparın, xeyirlikdə görüşək. İnşallah. Allah canını sağ eləsin. Axır qəmin olsun. Çox sağ olun. Nəzim, sən də sağ ol, əziyyət çəkmişsən. Borcumuzdur, borcumuz. Kimin əziyyəti var, Allah kömək olsun. Allah razı olsun. Allah rəhmət eləsin. İndi Yaşar qardaşımızın atasının dəfnini Hüzür günüdür. Allah rəhmət eləsin Yaşar qardaş. Axır qəminiz olsun. Allah kömək olsun. Kanalımız adına da sizə başsağlığı veririk. Həmişə bu qapılara xeyir günlərə gələk. İnşallah. Allah razı olsun. Həsəyə şüxələ. Bugün də biz Yaşar qardaşımızın atası rəhmətə gedib, onun yasındayıq, Yaşarın böyründəyik. Allah rəhmət eləsin, Allah sizlər uzun ömür can sağlığı versin, yerdə qalanlarınıza dəyiləsin. Bütün kanalımızın üzvlərin adından sizi çox sağ axır gəlmə olsun. Allah rəhmət eləsin. Sağ olun, mən də buradan hamıya Allah təşəkkür edirəm. Allah köməyinizdə olsun. Allah razı olsun, Allah canınızı sağ eləsin. Sağ olun, minnətdarımı bildirirəm. Sağ ol Yaşar, sənin də kanalda əziyyətin böyükdür. Allah canını sağ eləsin. Allah elədiyini 1000 qat əvəzin versin. Həmişə, hər zaman. Səbəbkarların canını sağ eləsin. Sağ olsun, bir kanal yaradıqlar. Şəhidlərimizin adını həmişə ucada tutun. Sağ olsun, Allah köməyinizdə olsun. Sağ ol qədər, Allah razı olsun. Şəhid qazilələrinə kim nə edirsə Allah min əvəzin başlarına deyilsin. Amin, amin. Allah hamının köməyində olsun. Dəyərli izləyicilərimiz, belə yavaş-yavaş çəkilişimizi yekunlaşdırıram. Bugünləri ki, çəkilişimiz Ucar rayonunu Qəzyan kəndindən oldu. Gəldik Yaşar qardaşımızın elə atasının yas mərasimində iştirak elədik. Nurlan ana, Sevinc ana, Sadiq qardaş, İsa qardaş, Allah hamısının köməyində olsun. Bugün də bax bu iki gün, bu belə Yaşar qardaşımızın ağır günündə sağ olsunlar ki, tək qoymadılar, elə kanalımızın da bütün izləyicilərinin adından başsağlığı verdik, hamınızın başsağlığınızı çatdırdıq. Allah axır qəmləri eləsin, daha bir də inşallah həmişə bax bu evlərə, xoş işlərə, şadlıqlara yığışaq inşallah. Allah hamınızdan razı olsun, təşəkkür edirəm, Allah qorusun sizləri. Həmişə ilə öz-özümdə danışanda kədərlənəm ki, belə 44 günə 30 il dağların başında ermənilər qaynar hər şeyi vurmuşlar da ora. Heç kim deyir ki, ala bilmərik, ala bilmərik. Amma ki, gör ki, bu millətin yetişdirilən evlatlar nə var? 44 günə onlar bu dağların başında gəzib, halaldır. Allah, Allah, analar sizin canını sağ olasın. Yeni ömrə yazıqlar da yeş. Allah, sizi var olasın, sizi uzaq olasın. Belə evlatların anasısınız siz. Allah canınızı sağ eləsin. Amin. Amin. Canın ayaqlarınız var. Şadlıqlarda görüşək. İnşallah. Razı olsun. Çox sağ olun. Sağ ol, sağ ol qardaş, sağ ol. Allah, Allah, Allah köməyiniz olsun, narahat olma. Narahat olma, narahat olma qardaş, Allah köməyiniz olsun. Allah canınızı sağ eləsin, dəyərli izləyicilər. Yavaş-yavaş çəkilişimizi yekunlaşdırırıq, yolumuz uzaqdır. Allah hamınızdan razı olsun. Bu çəkilişi də çəkdim ki, bütün izləyicilərimizin hamısı görsün. Allah var eləsin hamınızı. Özünüzə yaxşı baxın, dəyərli dostlarımız. Hüseyin qardaşımızın evi ilə bağlı məlumat verim ki, ustamız hazırdır, danışmışıq. İnşallah sabahları ustamız gəlib, inşallah sabah işlərinə başlayacaq. Hüseyin qardaşımızın evində artıq o yarım qalan suvaq işimizi də davam eləyəcəyik. Bütün çəkilişimizi də izləyən izləyicilərin Allah canı sağ eləsin, Allah kömək olsun. Təşəkkür edirik bir daha hər bir kəsin. Allah canı sağ eləsin, baxan gözləriniz var olsun. İnşallah Allah qoysundan sonra təki xoş günlərdə görüşək. Allah razı olsun bir daha. Təşəkkürümüzü bildiririk izləyicilərimizdən, kommentlərinizi də gözləyirik. Hamınız inşallah kommentlərdə fikirlərinizi bildirərsiniz. Allah razı olsun hər birinizdən. Sağ olun, var olun, özünüzə yaxşı baxın. İnşallah növbəti çəkilişlərdə görüşmək ümidi ilə.